3 minik maşını 1 mikroavtobus toquşdu, 4 nəfər xəsarət aldı. Ağır zəncirvari yol qəzası Mingəçevirdə Müslüm Maqamayev prospektində baş verib. Gecə saatlarında qeydə alınan yol nəqliyyat hadisəsi zamanı 3 VAZ markalı minik maşını və Mercedes markalı mikroavtobus qəzaya düşərək yararsız hala düşüb. Zərbənin gücündən avtomobillərdən biri piyadaların hərəkət etdiyi səkiyə qalxıb. Ağır qəza zamanı Eldəniz İmanov, Samir Cəfərli, Fədai İbadov və Natiq Əhmədov müxtəlif dərəcəli xəsarətlər alaraq xəstəxanaya çatdırılıblar. Yaralılara bir yardım gösterilip fakla bağlı araştırma aparılır.